Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Ramazan ayının növbəti günündə yenə də qarşınızdayıq. Mənimlə bərabər Ağa Kərim şefimiz bugün mətbəxtədir. Hər gün olduğu kimi. Niyə? Çünki biz istəyirik ki, İftar süfrəsini rəngarəng yeməklər təqdim eləyək tamaşaçılarımıza. Hər vaxtınız xeyirli, uğurlu olsun. Allah tutduğunuz orucu, etdiyiniz duaları qəbul etsin. Amin. Bugün sizin üçün balqabaq şorbası hazırlayacağım, badımcan qovurması hazırlayacağım. Bir də çuluk tabı hazırlayacağım. Ama rahat ve sade üsulundan hazırlayacağım. Necə hazırlanır? O barədə daha etraflı indi göstereceğim. Evvela yağ əlavə olunmasını istedik. Əlavə etmədən əvvəl Ağa Kərim yağımızı, onu da deyim ki, əziz xanımlar, marketə gedən bəylərimiz, o vərəqi götürürlər, xanımların sifarişlərini almaq üçün siyahını götürürlər. Supersun yağları yeni qablaşdırmada Supersun ərdilmiş mətbəx yağını sizə təqdim edir. Görürsünüz, üzərində plov şəkli var. Bu qablaşdırma Ramazana özəldir və Ramazan ayı olduğu üçün, Ramazana özəl olduğu üçün 10%-də endirim edib Supersun yağları. Bütün marketlərdə var. Alın, nuşicanlıqla mətbəxinizdə istifadə eləyin. Və mən də ən sevdiyim yağı qaşıq-qaşıq tavamıza əlavə edirəm. Burada nə bişirik deyin, ona görə... Burada badımcan qovurması olacaq. Badımcan çox yağ istəyir. Bəli. Burada... Orada şorbanın... Xeyr, balqabaq şorbasının... Yoyu, balqabağıyla bura əlavə edin. Balqabaq şorbasının, bəli, soğanı, kökü... Ayrıca qızaracaq. Bəli, bunun ayrıca qovurulacaq, sonra əlavə olunacaq orada. Badımcanımız əvvəldən duzlandı, doğrandı, acısı çıxarıldı, elə mi? Bəli. Badımcan qovrulmada olsun, balqabaq şorbası üçün soğanı əlavə edək yağa. Üzərindən sarımsaq və 1-2 qaşıq da yer kökü. 2 qaşıq yer kökü, yer kökümüz rəndələnib, gördüyünüz kimi doğranmayıb. Çuduq tablarının, bunlar qovrulmada olsun. Çuduq tablarının hazırlanması üçün, ümumiyyətlə, çuduq tablını bükmüsünüzmü, hazırlamışsınızmı indi qədər? Hazırlamışam. O zaman xəmiri bölün və orada hazır qiymə var, qiyməni xəmirin içərisində qoyun. Taxtanı götürdüm, siz məni yönləndirin, çünki... Aha, xəmirləri hazır qat-qat xəmirdən istifadə edəm, çünki... Biz marketdən almışıq, xanımlar evdə də eləyə bilərlər, slayonla etiyesta deyirlər xanımlar buna. Bölün, ortadan, tən ortadan bölün. Böldüm. Və onun tam mərkəzinə, amma düzbucaqlı şəkildə qiymə qoyun. Qiymə sadə qiymədir. Soğanla birlikdə qovrulmuşdur. Soğanla bir yerdə qiyməni qızartmışıq, düzdürmü? Qovurmuşuq, bəli. Qovurmuşuq. Bu mal əti də ola bilər, qoyun əti də ola bilər. Kim nə istəyirsə? Bəs soyuq olarmı bura? Niyə də yox, amma çoduq tab olunur onda. Onda adı başqa olur. Adı başqa olur, bəli. Yəni, mən fikirləşirəm ki, kimin soyuducusunda nə var, yəni xanımlar daha pratik olsunlar. Və onu qəşəyən bütün kənarlarını da bir şəkəbura kimi naxışlayın. Ondan sonra onları yağa atıb qızardacaq. Mən bunları hazırladım. Badımcan qovurmasına kartofu əlavə etmişdim. Soğanı, sarımsağı, acı biberi. Şirin biberi. Balqabağımız da qaynayır. Və pomidoru da əlavə edirəm. Bunları hər tərəfli qarışdırırıq. Balqabaq şorbası üçün isə hazırladığımız bu qovurmanı, yer kökü və soğanı əlavə edirik şorbaya. Mən çubuqlarımızı... Onu da bir sıyıq şəklinə gətirdik, blenderdən keçirdik. Ora yağı biraz artıq əlavə edin, çünki o dolu yağda qızarsa yaxşı olar. O zaman dibi daha dar qazan götürə bilər xanımlarımız. Yağa da endirim var 10%, bayrama özəl. Nə qədər istəyirsən əlavə edeyim də, nə problemdir. Bizim balqabaq şorbamız hazır. Balqabaq şorbasına zövqə görə yediyin zaman qaymaq əlavə edə bilərsən.
Badımcan qovurmamız da demək olar ki hazır olmağa az qalıb. Yağımız da dağ oldu. Mən əlavə edeyim 3 dolar oraya. Bəli, bəli, əlavə edin. Badımcanlar da rəngini dəyişdi. Bişməsi üçün də bir şey lazım deyildir, değil mi? Bəli. Ət heç bir şey əlavə eləmədik. Heç nə, bu sadə. Bugün ətsiz yeyirik, sadəcə çudularımızın içində ət var. Əsəl belə deyil, yaz, yay yeməkdir bu. Və yayın da artıq təravəti gəlir deyə bu yemək bir açılış etmiş olacaq yay üçün. Və həm gözəldir, həm dadlıdır, ləzzətlidir, faydalıdır. Bu çuduya istəyən içinə zirinc də əlavə eləyə bilər ki, mən zirinc əlavə eləyirəm. Və kələmlə çox gözəl olur geri gəlmişkən. Fərqli bir dad olur onda. Və üzərinə də şəkər tozu ilə sumaq qarışığından əlavə edəcək. Amma mən şəkər tozu eləmirəm evdə. Ancaq sumaq əlavə eləyirəm. İçində qıymı olduğu üçün yəqin fikirləşirəm ki, dadları bir-birinə qarışdırmayım. Amma deməli, bu üsulda var imiş və ilk dəfə görürəm bunu. İlk dəfə? İlk dəfə görürəm. Amma ənənəvi olaraq bu belə bu qayda ilə yili, şəkər tozu və sumaqla birlikdə qarşılaşıq. Mən niyə bütün ənənələrdən kənarda qalmışım? Çünki buna şirvan qutabı deyirlər. Bizdə düzdür, çudu qutabı adı ilə məşhur olub, amma əsasən bu şirvan qutabı adı ilə məşhurdur. Qubada da var bildiyim qədər ilə. Düzdür mü? Bu bambaşqadır. Amma aran bölgəsinin elədiyi bura. Hə, oraya yaxına zəhmət olmasa. Yaxın. Aram bölgəsini hazırladığı bir başqa olur və onun xəmri də bambaşqadır. Amma xəmri əvəzləmək üçün sadə qat-qatdan da istifadə etmək olar. Deməli, sumaqla, şəkər tozunu qarışdırdıq. Görsəl olaraq da möhtəşəmdir. Bugün hazırladığımız həm çuduq tabı, həm balqabaq şorbası, həm də badımcan qovurması. Bugün xörəklərimizdə ətdən istifadə eləmədik. Çünki Ağakərim kimi ət sevməyən çox yəqin ki, bizim tamaşaçımız var. Hörmətli xanımlar, cənablar, oruç tutan möminlərimiz, oruç tutanlara xidmət eləyən insanlar, mənə elə gəlir ki, bəziləri üzrlü səbəbdən oruç tuta bilmir, amma oruç tutan insanlara xidmət eləmək, onlar üçün iftarlar hazırlamağın özü də bir savabdır. Allah savabınızı bol eləsin, tutduğunuz orucları qəbul eləsin, gözəl niyyətlərinizi, dualarınızı qəbul eləsin. Biz sabah yenidən sizlə görüşəcəyik, gözəl yeməklərlə. Hələlik, sağ olun. Özünüzdən müğayət olun.